dənəsi bal kimi ləzzətli olan başı taclı narlarımızı Kürdəmir elindən Bravo'ya gətiririk. Deyirlər, nar meyvələrin şahıdır. Üstündəki tac forması buna işarədir. Məncə də düz deyirlər. Faydasıyla seçilən nar meyvəsini biz də böyük sevgi ilə yetişdiririk. Ən keyfiyyətli narları xüsusi diqqətlə yığırıq. Çünki bilirik ki, bu narın hər dənəsi cana xeyirdir. İndi bu narlar sizə tərəf yola düşür. Bravo marketlərə. Nuş olsun. Bərəkət, zənginlik simvolu olan nar, bol çeşidli Bravo da müştərilərinə təqdim olunmaq üçün doğru ünvana yola düşür. Pozitiv əhval ruhiyə, gümrah sağlamlıq üçün nar mütləq qida rasyonunuza əlavə olunmalıdır. Ləzzətli nar seçimi üçün isə doğru məkanı bilirsiniz. Bravo, doğru seçim.